Ekspertlər hesab edirlər ki, meşələrin mühafizəsi iqlim dəyişmələrinə qarşı mübarizədə əsas əlçatan vasitələrdən biridir. Meşə massivləri ildə 2 milyard tona dək karbon dioksidi udur. Hesablamalara görə, əgər iqlim dəyişmələrinə qarşı mübarizədə meşələrlə bağlı bütün tədbirlər kompleksi icra edilərsə, o zaman bu atmosferə buraxılan zərərli tullantıların əhəmiyyətli dərəcədə azalmasına və qlobal istiləşməni 2 dərəcə Selsiy hüdudunda saxlamağa imkan verər. Bundan başqa meşələr yer altından çıxarılan yanacağa tələbatı aşağı salır. Çünki odun bərpa olunan enerjinin 40%-ə yaxın hissəsini təmin edir. Bu barədə BMT məlumat yayıb. Meşələrin mühafizəsi sahəsində son 25 ildə mühüm nailiyyətlər əldə olunub. Daha səmərəli idarə etmə və korlanan torpaqların bərpası üzrə tədbirlər sayəsində meşələrin seyrəkləşməsi 50% azalıb və meşələrin qırılması prosesinin dayandırılması daha icrası mümkün olmayan məsələ kimi görünmür. BMT-də meşələr üzrə strateji plan işlənib hazırlanıb ki, bu da əsasən meşə massivləri sahələrinin 2030-cu ilədə 3% artırılmasını nəzərdə tutur. Bu 120 milyon hektara Cənubi Afrika Respublikası kimi dövlətin ərazisinə bərabərdir. Çoxlarına yaxşı məlumdur ki, meşələrin qanunsuz qırılması onların seyrəkləşməsinə gətirib çıxarır. Bununla belə ekspertlər xatırladılar ki, planetin ağciyərləri üçün daha çox təhlükəni kənd təsərrüfatı təşkil edir. Torpağı otlaq və ya əkin məqsədi ilə boşaltmaq üçün meşələri məhv edirlər. Bugün əsas çətinlik meşələri qorumaq şərti ilə bəşəriyyətin kənd təsərrüfatı mallarına artan tələbatını təmin etməkdir. BMT-də bu məsələyə xüsusi diqqət ayırırlar. İlk dəfə meşələrin problemi beynəlxalq gündəliyə 1992 2-ci ildə keçirilən Braziliya samitində daxil edilib. O vaxt meşə massivlərinin qorunub saxlanılması üzrə birgə tədbirləri nəzərdə tutan başlıca sənəd qəbul olunub. 2000-ci ildə BMT-nin meşələr üzrə forumu yaradılıb. Bu forum hər il təşkilatın Nyu-Yorkdakı mənzil qərargahında toplanır. Bu il forumun əsas mövzusu iqlim dəyişmələri və meşələrin seyrəkləşməsinin real nəticələrinin qiymətləndirilməsi olub. Ekspertlər hesab edirlər ki, meşənin bütün faydasını rəqəmlərlə ifadə etmək çox çətindir. Planetimizin rifahı üçün meşə massivləri əhəmiyyəti həddən artıq böyüdü. Lakin dəqiq göstəricilərin olmaması meşələrin kənd təsərrüfatı yerlərinə çevrilməsi barədə növbəti qərarın qəbul edilməsində səhvə gətirib çıxarır. Görüş iştirakçıları meşələrin seyrəkləşməsinə qarşı mübarizə tədbirlərinin maliyyə məsələlərini də müzakirə ediblər. Meşələrin xüsusi əhəmiyyətinə baxmayaraq təsərrüfat yerlərinin idarə edilməsinin yaxşılaşdırılmasına və meşə massivlərinin bərpasına iqlim dəyişmələrinə qarşı mübarizəyə ayrılan vəsaitin yalnız 2% sərf edilir.